Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əhaliyə şad xəbər. Bütün növ pensiyalar artacaq. Bu tarixdən pensiyadakı artımlar indeksləşdirmə və eyni zamanda yardımların verilməsi formasında həyata keçirilir. Əmək pensiyaları hər il yanvar ayında indeksləşdirilir və bu əvvəlki ildə orta aylıq əmək haqqındakı artım faizinə uyğunlaşdırılır. Bunu Baku isə açıqlamasında Milli Məclisin 6-cı çağırış deputatı Vüqar Bayramov bildirib. O əlavə edib ki, 2024-cü ildəki orta aylıq əmək haqqındakı artım faizinə uyğun olaraq 2025-ci ilin yanvarın 1-dən etibarən bütün növ əmək pensiyalarında artımlar olacaq. Eyni zamanda yardımların verilməsi ilə bağlı təkliflər də təqdim olunub və bu istiqamətdə müzakirələr getməsi növbəti dövrlərdə hansı istiqamətdə qərarların veriləcəyini bəlli edəcək. Amma bütün hallarda mövcud qanunvericiliyə əsasən əmək pensiyalarının indeksləşdirilməsi həyata keçirilir və bu yanvar ayından tətbiq olunacaq. Eyni zamanda pensiya kapitalının və inflasiya faizinin indeksləşdirilməsi həyata keçiriləcək. Həm əmək pensiyalarında, həm də pensiya kapitalındakı artımlar əvvəlki illərdə orta aylıq əmək haqqı və ya inflasiya səviyyəsinə uyğun olaraq reallaşacaq.